Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasına daxil olmuş müraciət və şikayətlərə baxılıb. Müraciətlərdən bəzisi müxtəlif dairələr üzrə məntəqələrdə pozuntu hallarının qarşısının alınması, seçki hüquqlarının pozulması, protokolların sürətinin verilməməsi, səslərin təkrar hesablanması və s. barədə olub. Müraciətlər səsə qoyularaq bəzisinin qismən təmin edilməsi barədə qərar çıxarılıb, digər müraciətlər isə adəti üzrə baxılması üçün dairə seçki komissiyalarına göndərilib. Dairə seçki komissiyalarından gələn müraciətlər, qərarlarından bizə daxil olan şikayətlər artıq təbii ki, bizim özümüz qərar vericiyik. Mən hesab edirəm ki, dairə seçki komissiyalarından bizə daxil olan müraciətlərə, yəni onların qərarlarından bizə daxil olan müraciətlərə biz baxarkən bütün lazımı yəni yerlərdə sənədlərin, maraqlı tərəflərin hamısının iştirakında, kütləvi informasiya vasitələrinin iştirakını yenə də biz çalışacağıq, təmin edirik.